İnsan gereği heç zaman uca Allah'ın qarşısında olduğunu unutmasın. Rəhmətli imam bu barədə buyurur. Bilin ki, sizin diliniz, sizin qəlbiniz, sizin gözünüz, sizin qulağınız Allah'ın huzurundadır. Aləm Allah'ın dərgahıdır. Allah'ın dərgahında Allah'ın günahını etməyin. Allah'ın dərgahında batil və fani şeylər üçün bir-birinizlə dava etməyin. Allah üçün iş görün. Allah üçün irəli gedin. Allah Taala'nın rızvanına çatmağın yolları ilə tanış olaq. İmam Muhammed Təqi Aleyhisselam buyurur, üç şey Allah Taala'nın rızvanına çatmağa səbəb olar. 1. Günah və xətalara görə çoxlu istiğfar etmək və peşmançılıq göstərmək. 2. Təvazu əhli olmaq. 3. Sədəqə vermək və çoxlu xeyir işlər yerinə yetirmək. Allah'a itaat etmək insanın hər iki dünyada izzətli olmasına səbəb olar. Hazreti Peygamber sələvatullah buyurur, sizin Allahınız hər gün buyurur, mən əziz və dəyərliyəm, hər kim iki dünyanın izzətini istəyirsə, gərək əziz Allaha itaat etsin. Amma Allah Taala xəta edən bəndələrini cəzalandırmır, onlara fürsət verir. Allah Taala qudsi hədisdə ondan üz döndərənlərə xitab edərək buyurur, o kəslər ki, mənə arxa çeviriblər, əgər bilsəydilər ki, mən nə qədər onları görməyin intizarını çəkirəm, nə qədər onların tövbəsini və qayıtmaqlarının müştaqındayam.